Qarabağla Çexiyanın Victoria Plzeň komandaları arasında baş tutacaq UEFA Çempionlar Ligasının playoff mərhələsinin ilk oyunundan əvvəl komandanın mətbuat konferansı keçirildi. Klubun çalıştırıcısı Qurban Qurbanov ve futbolçu Qara Qarayevin iştirak etdiyi konferansda media nümayəndələrinin sualları cavablandırıldı. Gruplara düşmək üçün son rəqibimizdi və ilk oyunumuz çox belə deyək, fərqli oyunlar oynadıq. Çox fərqli rəqiblərə qarşı fərqli düşüncədə olan komandalara qarşı oynadıq və bu komanda digərlərindən tam fərqlənir. Ümumiyyətcə mən Çexiya futboluna həmişə oyun nizamı ilə digərlərindən fərqləndirmişəm. Biz bu cür komandalara qarşı oynamışıq, bu tip komandalara qarşı oynamışıq. Böyük ehtimal bu oyunda biz daha çox güc sərf eləməli olacağıq. Yəni futbolçularım həm Bakıdakı oyunda, həm səfərdəki oyunda çox dözümlü olmalıdırlar. İnşallah inanıram bunu bacaracaqlar. Və belə də çalışırıq ki bu son sınaqdan faydalı istifadə etməyə və çalışırıq ki ən azından azarkeşlərimizi yaxşı mübarizə ilə, yaxşı oyunla sevindirməyə və hiss olunur ki bu oyuna maraq həddindən artıq çoxdur. Və buna görə bizim oyunumuza düşən vəzifə çalışıb azarkeşlərimizin inamını qoruyub saxlamağa və futbolçularımla birlikdə daha da bərk, daha da möhkəm bir komanda, kollektiv olmağa və inşallah inanıram ki azarkeşlərimizi razı sala biləcəyik. İşimizin ciddiliyini dərk edirik, hansı mərhələdə oynadığımızın fərqindəyik. Bizə xüsusi motivasiya lazımdır, amma düşünürəm ki, mərhələnin mahiyyəti artıq bizə o motivasiyanı verib. Evdə oynayırıq, üstünlüklərimiz çoxdur və hər zaman düşünürəm ki, evdə biz 12 nəfərlə çıxış edirik meydanda və bu dəfə də azarkeşlərdən daha çox dəstək gözləyəcəyik. Bütün üstünlüklər ev üstünlüyünə malikik və əlimizdən gələn eləyəcəyik ki, bu tur yaxşı nəticə qazanaq və tarixi nailiyyəti təkrarlayaq. Çətin rəqibə qarşı oynayacağıq. Nə qədər ümumiyyətlə bu turda, bu raundda asan rəqib yoxdur. Əgər play-offa çıxıblarsa bu komandanın xüsusi diqqəti cəlb edən nöqtələri var və rəqibin xüsusi təhlükəli vəziyyətlərini bilirik və bunun üzərində çalışırıq. Əlimizdən gələn eləyəcəyik ki, 90 dəqiqə Bakıda oynayan tərəf biz olaq. Qeyd edək ki, Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək Qarabağ-Viktoriya maçı avqustun 17-sində saat 20:45-də başlayacaq. 28 və yaxud 30 min